Bakının Yasamal rayonunda yol ötürücüsündə çuxur yaranıb. Olay Abdülvahab Salamzadə küçəsinin Ziya Bünyadov prospektinə keçid hissəsində qeydə alınıb. Uzun müddətli yağıntılardan sonra yol ötürücüsündə çuxur yaranıb. Nəticədə adı çəkilən ərazidən hərəkət edən avtomobillərə ciddi ziyan dəyib. 4 nəqliyyat vasitəsinin təkəri cırılıb. Zərər çəkmiş sürücülər maşınlarını yolun kənarında saxlayıb. Onlar yoldakı təhlükə ilə bağlı arxadan gələn digər sürücüləri bu cür xəbərdar ediblər. Zərər çəkmiş sürücü bununla bağlı Daxil İşlər Nazirliyinə müraciət etdiyini bildirib. Hazırda söz gedən şosedə sıxlıq yaranıb. Qələbə dairəsindən Koroğlu istiqamətinə hərəkət edən sürücülərin diqqətli olması tövsiyə olunur. Nurlan Rafiqoğlu, Zamiq Aslanov, APA TV.